Mən Bərdə rayonunun arabacılar kənd sakini Bədəlov Vüsal Vahidoğlu. Buradan müraciət edirəm hörmətli cənab prezident sizə, hörmətli Mehriban xanım sizə, hörmətli Ambusman Səbinə xanım Əliyevə sizə. Hörmətli cənab prezident, mənim deməli sizə müraciətim budur ki, hörmətli cənab prezident, mən Qarabağ uğrunda gedən döyüşlər zamanı hər bir səfərbərlik etdiyiniz, ilk səfərbərlik etdiyiniz bir vaxtdan gedib könüllü Bərdə rayonunun vayankomatında qeydiyyata alınmışam. Ona baxmayaraq məni aparmayıblar. Axırıncı dəfə sizə müraciət eləmişəm ki, hörmətli cənab prezident, məni ordu sıralarına aparmırlar yaşım imkan vermədiyi üçün. Xahiş edirəm, məni ordu sıralarına götürəsiniz, göndərtirəsiniz. Amma Qarabağ uğrunda gedib şəhid olsam, Bərdənin icrabatçısı Vidad Sayıb və icra nümayəndələrimiz, yəni Söynallar kəndinin icra nümayəndəliyi, bizim nümayəndəliyi, mənim dəfn mərasimdə iştirak etməsin. Səbəbi də budur ki, 2016-cı ildən mən onlardan 8 sot həyətyanı torpaq sahəsi istəmişəm və 1-2 hektar icariyə torpaq istəmişəm. Heç bir yerdə işləmirəm, hətta bu mənim işsizliyi stasdım, hətta deməli 2016-cı ildən budur müraciətim. Mənə Bərdənin icra batısı 1 hektar torpaq vermədi ki, ailə uşağımı saxlayayım. Mütəmadə ərzələrimin nəticəsində mənə verdiyi 2019-cu ilin yanvar ayı günü verilən torpaq budur. Burada bir dənə çayır pitmir. Xahiş edirəm buraları görsək. Burada bir dənə çayır pitirsə məni cinayət məsuliyyətinə cəlb etdirəsin. Hörmətli cənab prezident, sizin təşəkkür edirəm. Deməli, axırıncı məktubumun birini göndərmişsiniz. Oktyabrın ayının 15-i indi bu dəqiqə öyrənirəm ki, 12.91-dən səfərbərlik xidmətinə göndərilib. Oradan da sonra göndərilib, bir surəti də göndərilib Bərdə icra hakimiyyətinə. Bugünkü günə kimi, deməli, 21 ay 5 gündür ki, hələ bir məlumat yoxdur. Burada Bərdənin icra batısına sual verən lazımdır ki, bu torpaqdan sən balana nə saxlaya bilərsən? Ailə dağıtmağa göndərib prezident səni, yoxsa cəmatın ailəsini dağıtmağa, mənim iki uşağım bu dəqiqə... Bir illərim məktəbə düzəltmişdim, ailəm dağıldı. İndi bilmirəm, onlar təhsil ala bilir, ala bilmir. Onların telefonu yox, interneti yox. Xahiş edirəm mənə köməklik görsətsin. Bunu da sizin nəzərinizə çatıram ki, Bərdə əhalisinə qarşı polis daxili qoşunları yeridilmişdi. 15 nəfər saxlanılmışdı, yazın. Bax, bu bizim icra nümayəndəliyində olan hadisədir. Biz 2-3 dənə dırnaqarası məmurun qurbanıyıq. Xahiş edirəm, cənab prezident. Xüsusilə sizdən xahiş edirəm ki, mənim işimə tədbir görülsün, haqsızlıq eləyənlərə tədbir görülsün. Bilirəm, sizin işləriniz çoxdur, təşəkkür edirəm, minnətdarlığımı bildirirəm, qarşınızda baş əyirəm, sizin işiniz çoxdur. Xahiş edirəm, Ambusman Səbinə Əliyeva, mənim torpağımla bağlı, mənim hüquqlarımın taftalandığı bağda tədbir görülsün. Mehriban xanım, sizdən çox xahiş edirəm. Xahiş edirəm, mənim şikayətimi aydınlaşdırıb, mənim bu verilən torpağı yoxlatdırıb nəzərə alasınız. Deməli, yazıblar ki, bu da Ədliyyə Nazirliyinin cavabı. Güya mənə, deməli, 2019-cu ildə qismən əkinə yararlı torpaq veriblər 2 hektar. Həmən bu torpağı idi, götürməmişəm, cavab veriblər. Güya mən qudurmuşam. Baxın, yoxluyun, görün bura əkinə. Axırı məcbur qalıb götürmüşəm, o da ki, axtı ilə veriblər. Burada torpaqla bitki deyən bir şey yoxdur. Bax, buralar nədir, bax, bura nədir, bura mən nəyiniyəm, mən nəyəkim, əkdim ziyan çəkdim, deyə görürsünüz, əkin işi aparmışam. Nəcə, cənab prezident, sizdən bir dəstək istəyirəm, sizin qarşınızda baş əyirəm, sizi dəstəkləyirəm, hər bir zaman sizin əskərinizəm, yoxlatdıra bilərsiniz, Bərdə də qeydiyyatda olmuşam, 2 dəfə də sizə müraciət eləmişam, axırıncı məktubumu səfərbərlik xidmətinə göndərmişsiniz. Təşəkkür edirəm.